Çəkilişə mənzilin hansı otağından, hansı hissəsindən başlayaq, onu biraz müəyyənləşdirmək çətin oldu. Çünki çox gözəl mənzildir, gözəl dizaynı var. Yeni təmirdən çıxıb və mənzildə də təmirdən sonra bir gün belə yaşayış olunur. 3 otaqlı mənzildir, geniş ölçüyə malikdir. Mənzildə nə var, nə yox, hamısını mən video ərzində, çəkiliş ərzində sizin nəzərinizə çatdıracağam. Siz isə videonun sonuna qədər izləyin. Mənzil haqqında da fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Mənzil yeni tikili binada yerləşir. Vaxt itirmədən mən başlayıram mənzilin təqdimatına. Giriş hissədən həmişə olduğu kimi bura bizim giriş qapımızdır. Daxil olduqda üzbəüz bu hissədə dresarımız var. Açarlıq böyük güzgü yerləşdirilib, gizli işıqla. Sağ tərəf bu hissə belə bir dekorla bəzədilib. Döşəmə qranitli üstü döşəmə ilə təchiz olunub. Girişdən gəldikdə sol tərəfdə bu hissədə divarçı dolabımız yığılıb. Dərinlikdə yaxşıdır. Paltar, ayaqqabı, istənilən əşyanızı yerləşdirə bilərsiniz. Burada aksesuarlar da yerləşdirilib, dizayna uyğun. Otaqların yerləşməsini deyim. Daxil olduqda gəldikdə sağda yerləşir mənzilin sanitar qovşaqları ayrı-ayrıdır. Burada artıq gördüyünüz mənzilin qonaq otağı. Gəldikdə bu hissədə mənzilin mətbəx və 2 yataq otağı orada yerləşir. Giriş isə kifayət qədər genişdir, açıq rəngli divar kağızlarına istifadə olunub. Görürsünüz, ürək açan, göz yoran mənzil deyil. İşıqlandırmasında isə spotlardan istifadə olunub. Bura işıqlar, gizli işıqlar. Bir sözlə möhtəşəm mənzildir. Başlayaq qonaq otağından. Qonaq otağının belə geniş girişi var, böyük qapımız yerləşdirilib. Döşəməsi parketdir, onu nəzərə çatdırım. Dediyim kimi, necə görürsünüzsə, elə də satılır. Bütün hər şey qiymətə daxildir. Burada böyük masamız yerləşdirilib, 8 nəfərlik. Künc divanı bu hissədə, mərkəzdə jurnalin, arxa hissə divarda belə dekorlarla bəzədilib. Mərkəzdə lüstrumuz, trek işıqlar, gizli işıq. TV stendimiz bu hissədə yığılıb. Aşağı hissələri var. Şkafdır, böyük ekran televizorumuz da yerləşdirilib. Burada deməli, aksesuarlar üçün belə bir yer nəzərə alınıb. Bura işıq, spotlar, kondisioner hər otaqda var, hamısı da işlək vəziyyətdədir. Gözəl dizaynı var, mən bəyəndim, inanıram ki, siz də bəyənəcəksiniz. Qonaq otağından bu qədər. Gəlin, mən sizə göstərim mənzilin mətbəxini. Bayaq qeyd etdim, burada yerləşir. Ölçüsü də yaxşıdır, belə deyim. İlk öncə onu deyim ki, girişdə olan üstü döşəmə burada da davam etdirilir, buranın döşəməsi qranitdir. Mənzilin eyvanına həm buyurdan, həm də yataq otağından çıxış var, oranı da göstərəcəm. Burada nəyimiz var? Yeni, gözəl mətbəx mebelimiz yığılıb. Görürsünüz, tam axıra kimi yuxarı hissələri şkafdır. Gözəl də rəng tonları seçilib. Ona görə deyirəm, mən çox bəyəndim bu mənzili. Üst hissəsi mərmərdir, bütün texnikalar var. Qaz peçi, aspirator, paltar yuyan. Yəni, şkaf da kifayət qədər çoxdur. Bu hissədə soyuducumuz, soba. Şkaflarda hamısını göstərirəm. Bu hissədə də var. Masamız yerləşdirilib burada. Buralarda güzgülərlə bəzədilib. Bayaq dediyim eyvana. Görürsünüz, böyük eyvanı var. İstir sistemi kombidir. Aparatda quraşdırılıb hazırdır. Və o bir yataq otağından da bura çıxış var. Mətbəxdən də məncə bu qədər kifayətdir. Gəlin, mən sizə göstərim sanitar qovşaqları. Bayaq göstərmişdim, girişdən gəldikdə sağ tərəfdə yerləşir. Ölçüləri yaxşıdır, onu nəzərə çatdırım. Duş kabinimiz yığılıb. Təbii ki, buralarda üst döşəmə ilə təchiz olunub. Gözəl muydadırımız var bu hissədə. Aşağı hissələrdə belə şkafdır. Divar içi unitaz. Hər bir şey hazırdır. Bütün aksesuarlar yığılıb. Və burada yerləşir kiçik sanitar qovşağımız. Ümumi olaraq göstərək. Burada da hər bir şey hazırdır. Dediyim kimi, sanitar qovşaqlar da isti döşəmə ilə təchiz olunub və ayrı-ayrıdır. Bunun özdə bir üstünlükdür. Keçək yataq otaqlarını göstərdim mən sizə. Bura deməli bizim əsas yataq otağıdır. Onu deyim ki, mənzil gün düşən mənzildir, işıqlı mənzildir. Yəqin ki, videodan da hiss edirsiniz. Bu yataq otağında vitraj pəncərədir. Taxtımız yerləşdirilib. Arxa hissəsi də gözəl şəkildə bəzədilib. Qeyd etmişdim, bütün otaqlarda kondisionerimiz var. Maraqlı təsvir, rüstur, spotlar. Hər bir şey əla vəziyyətdədir. Döşəmə də parketdir. TV internet çıxış burada nəzərə alınıb bu hissədə. Və yataq otağımızın bu hissəsində dolablar yığılıb. Bunların hamısını içərisində göstərirəm ki, tam təsəvvür yaransın, dərinlik də çox yaxşıdır. Yəni, şkaf çoxdur. Bu hissədə make-upımız, güzgü, yenə aşağı hissələrdə şkafdır.
Keçək, ikinci yataq otağını göstərdim, sonra mənzilin məlumatlarını və qiymətini nəzərinizə çatdıracağam. Burası bizim ikinci yataq otağımız. İstəsəz uşaq otağı kimi, istəsəz böyük yataq otağı kimi də istifadə edə bilərsiniz. Qeyd etmişdim, buradan mənzilin eyvanına da çıxış var. Taxtımız yerləşdirilib, gözəl dekorlardan istifadə olunub, maraqlı lüstrumuz var və bu hissədə yenə şkaflar yığılıb, yuxarı hissəsi də eyni ilə. Belə, mən mənzildə demək olar, nə var, nə yox, hamısını ən xırdalığına qədər sizin nəzərinizə çatdırdım. Keçirik məlumatlara. Mənzil yerləşir Gənclikdə, Ada Universitetinə yaxın, yeni tikili binada, yeni təmirdə yaşayış olmamış 3 otaqlı mənzildir. Ölçüsü 117 kvadratdır. 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Gördüyünüz şəkildə bütün mebel texnika ilə, hamısı ilə birlikdə satılır və mənzilin start olaraq qiyməti 458 min manat təyin olunub. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.